Balta əhvalatı qurban müəllim. Məşhur əhvalatdır. Elə ona görə istədi, sizin dilinizdən öyrənək bu əhvalatı. Qazmaçı gərək öz baltasını qorusun. Ey xanım, balta əlindən düşdü suya. Mən də dalınca düşdüm. Tullandım, qızıl baltamı xilas elədim. Hər şey radədən asılıdır. Yəxşi qurban bir oğlandır şirin dil. Gülər üzlü saf ürəkli qəhrəman. Xalq arasında ona neftçi qurban deyirdilər. Onun yolu möcüzələr adasından başladı. Əs küləyim, coş dənizim, qanar açı gəmimiz, gəmimiz, gəmimiz. Dalga bizim, tufan bizim, anamızdır bu dəniz, bu dəniz, bu dəniz. Qızla bir dəniz, dəniz əsizdir, gülə bir dəzizdir. Sevgilimiz dəniz, bir dənizdir. Qurban Abbasqulu oğlu Abbasov 26 oktyabr 1926-cı ildə Naxçıvan Muxtar Respublikası Babək rayonunun Payız kəndində anadan olur. Əmək fəaliyyətinə 1944-cü ildə Artyom Neft Trestində fəhlə kimi başlayan Qurban Abbasov, sonra Azərneft Birliyinin qazma idarəsində qazmaçı, buru ustası, Gürgən Neft Neft mədənlərinin istismarının şimal qazma sahəsi idarəsinin rəisi vəzifəsində işləyir. Qurban Abbasov əmək fəaliyyətinə ali təhsildən öncə başlamışdı. O əvvəlcə Bakı Neft Texnikumunun neft daşlarındakı filialında təhsil alıb. 1959-cu ildə diplom işini əla qiymətlə müdafiə edib. Texnik qazmaçı sənədinə yiyələnib. Neftçi Qurban Səməd Vurğunun əməkçi insan obrazlarından biridir. Neftçi Qurban Naxçıvanda anadan olsa da Babək rayonunda əmək fəaliyyətinə demək olar ki, Bakıda başlamışdı. Artyom qəsəbəsində, Artyomda neft buruqlarında işləyən Neftçi Qurban öz dirəkliyi ilə həmişə yoldaşlarından fərqlənmiş və bir çox əsərlərin necə deyim, obrazı olmuşdu. Düzdür, Neftçi Qurban haqqında elə geniş bir nə poema, nə də bir əsər yazılmasa da Neftçi Qurbanın adı həmişə çəkilmiş, onun aldığı şərəf ordenləri, ali mükafatlar, sosialist əməyə qəhrəmanı kimi adı və bu bir çox belə titulları Neftçi Qurbanı yazıcı həmkarların nəzərindən yayındırmamışdı. Qurban Abbasov neft və qaz quyularının qazılması ixtisası üzrə Azərbaycan Neft Kimya İnstitutunun Neft Mədən Fakültəsinə daxil olur. Ali təhsilə qədər qazandığı təcrübə, eyni zamanda Bakı Neft Texnikumunda əldə etdiyi biliklər ona neft mədən sənayesini daha dərindən öyrənmə imkanı qazandırır. Axı neft daşları həm də neftçi Qurbanın adı ilə bağlı idi. Neft daşlarının yerində olan daşlı qayalı sahəni ram eləmək cəhdi ilk dəfə 1948-ci il noyabrın 14-də
hava şəraiti pis olan bir gündə olmuşdur. Bortunda görkəmli neftçi, geoloq, bacarıqlı istehsalat təşkilatçısı, Respublikanın əməkdar mühəndisi, SSR-nin fəxri neftçisi, SSR-i dövlət mükafatı lauriyatı, geologiya, mineralogiya elmləri doktoru, Professor Ağa Qurbanoğlu Əliyev, görkəmli Azərbaycan geoloqu Əliyev və buruq üzrə mütəxəssis 1947-ci ildə yaranmış Azər Neft Kəşfiyyat Təşkilatının rəhbəri Sabit Orucov adına kiçik bir gəmi adacıqlara yaxınlaşdı. Və mütəxəssislər kiçik bir adaya düşdülər. Onlar burada ilk qazma qurğusunu və qazma briqadası üçün cəmi 14 kvadrat metr olan evcik dikdilər. Qurban Abbasov neft daşlarında buruq ustası işləyən zaman soyuq payız günlərinin birində dənizə düşmüş çox qiymətli qazma baltasını çıxarmaq üçün heç kəsə imkan vermədən özü dənizə atılaraq həmin baltanı çıxartdı və iş davam etdi. Zaman keçdi, amma bu hadisə neftçilər arasında bir qəhrəmanlıq rəmzinə çevrildi. Bu iş, bir saylı ilk quyunun qazılması, qazma ustası sonralar sosialist əməyi qəhrəmanı adı almış Mikhail Kaboreçkinlə birlikdə 23 yaşlı Qurban Abbasova həvalə edilmişdi. 24 iyun 1949-cu ildə bir nömrəli quyunun qazılmasına başladılar. 7 noyabr 1949-cu ildə 442 metr dərinlikdən Qala Lay dəstəsindən ilk neft fontan vurdu. Quyunun gündəlik neft hasilatı 100 tondan artıq idi. Bu fontan neft sənayi tarixində dəniz nefti erasının əsasını qoydu. Danışan Bəxtiyar Muradovdur. Bəli, bəli, Bəxtiyar Muradov. Neft çıxdı. Qiyamətdir. Əla neftdir. Şokolad kimi. Beləliklə, 7 noyabr günü insan qəhrəmanlığının misilsizliyinə görə xalqın dilində möcüzələr adası, dünyanın 8-ci möcüzəsi, polad dirəklər üzərində şəhər və başqa bənzətmələrlə adlandırılan əfsanəvi neft daşlarının doğum günü kimi tarixə daxil oldu. Qara daşlar bundan sonra neft daşları adlandırıldı. Xalq arasında neftçi Qurban adı ilə tanınan Qurban Abbasov Azərbaycan neft tarixinin və Azərbaycan sənaye tarixinin görkəmli ictimai nümayəndələrindən biridir. Və neftçi Qurban 1944-cü ildə hələ 2-ci Dünya müharibəsinin davam etdiyi bir zamanda əmək fəaliyyətinə fəhlə kimi Artyom Neft Trestində başlamış və daha sonra isə Azərneft Birliyinin Azərneft Birliyində qazma idarəsində qazmaçı buruq ustası, daha sonra isə Gürcan Neft Birliyində idarə heyətinin rəisi kimi vəzifələri çalışmışdı. Daha sonra əmək fəaliyyətini daha da təkmilləşdirmək istəyən Qurban Abbasov neft və qaz məsələləri üzrə Azərbaycan Respublikası Neft Kimya İnstitutunun Neft və Mədəni Fakültəsində təhsilini davam etdirmişdi və ümumiyyətlə, xalq arasında neftçi Qurbanı məşhurlaşdıran əsas amil neft daşları hekayəsidir. Neft daşları hekayəsi haqqında sizə məlumat vermək istərdim. Deməli, həm Qurban Abbasovun, həm də ki, Azərbaycan neft tarixinin həyatında iki əlamətlər hadisə vardır. Əvvəlcə, neftçi Qurbanın həyatında əlamətlər hadisələrdən birincisini qeyd etmək istəyirəm. 1949-cu il iyun ayında neftçi Qurbana, 23 yaşlı neftçi Qurbana bir saylı quyunu qazma işi tapşırıldı və 1949-cu il 7 noyabr tarixində Qaralay dəstəsində ilk dəfə olaraq neft daşlarından fontan vurdu və bu neftin fontan vurması Azərbaycanın dəniz nefti tarixində ən əhəmiyyətli hadisələrdən biridir. Həm Azərbaycan neft tarixində, həm də ki, Qurban Abbasovun həyatında əlamətdar hadisələrdən biridir. 1951-ci ildə 25 yaşlı qazmaçı Usta Qurban Abbasov alim, geoloq, mühəndislərlə birgə neft daşlarının kəşfinə görə birinci dərəcəli Stalin mükafatına layiq görülür. Bir müddət keçəndən sonra Qurban Abbasov dəzgahı olan sahəyə rəis təyin olunur. Həmin sahədə hər bir dəzgahın qazma sürətini 1400 metrə çatdırmağa nail olur. Neftçi Qurban cəsarətli insan kimi dənizlə mübarizədə öz daxili mənini qoruya bilib, neçə-neçə fırtınalar, qəzalar,
uçqunlar görmüşdü. Neftçi Qurban rəhbəri işçi kimi həm də ən qorxulu vaxtı. Hətta dəqiqələrin, saniyələrin çox şeyi həll etdiyi anlarda özünü itirməz, təmkinini pozmaz, kollektivə arxalanar və qalib gələr. Bax, budur xarakter. Dəniz də öz qədrini bilir, hər adama ram olmur, yalnız güclülərin qarşısında baş eğir və təslim olur. Kalbimden koynar, kızıldan çaylar, şöhretim adım Azerbaycan. Qazma quyular üzərində iş uğurla davam edirdi. Xəzərin fəthi ilə girəylər üzərində unikal şəhər yaranırdı. Amma bu təbiətin bu şəhərlə münasibəti heç də həmişə yaxşı olmurdu. Bu şəhər təbiətin şıltaqlığı qarşısında hərdən aciz olurdu. Qurban Abbasovun müəllimi Açıq dənizdə dərin neft quyusu qazmağın pionerlərindən olmuş Mikhail Pavlovich Kavirochkin idi. Kavirochkin neft daşlarının birinci kəşfiyyat quyusuna usta təyin olunmuşdu. Və 1949-cu ilin ilk günlərində briqadası ilə birlikdə adaya yaxınlaşdı. Və qayalar evdə məskunlaşdı. Alo. Qurban Abbasovich. Bəli. Eşidirsiniz məni? Eşidirəm. Qurban Abbasovich. Nə olur? Yoldaş Kavirişkin və briqadası. Necə? Fırtınaya düşüblər. Yaxşı gəldirəm. Noyabrın 22-sində fırtınalı gecədə güclü dalğalara tab gətirməyərək dağılan dəniz özülü özünün nəhəng metal hissələri altında növbədə olan Kavirochkinin briqadasını, Süleyman Bağırovu, Nikolay Dublixini, İbrahim Sadıqovu, Məmməd Muradovu, Bala Mirzəyevi və digər cəsur neftçilərin həyatına son qoydu. Qurban Abbasov müəlliminin və həmkarlarının ölümünə görə özünə yer tapa bilmirdi.
Neftçi Qurban, mənim yadıma düşür ki, biz uşaqlıq vaxtlarımda onun haqqında bir mahnı oxunardı həmişə. Neftçi Qurban haqqında bir mahnı. Onun sözlərinin bala kim tərəfindən yazıldığını dəqiq deyə bilmər. Amma mənə elə gəlir ki, onu Səməd Vurğun yazmışdı, Neftçi Qurban mahnısını. Və biz o zaman o mahnını oxuyurduq da. Neftçi Qurban öz fəaliyyəti ilə cəmiyyətdə öndə gedən bir fəhlə obrazı idi. O 1926-cı ildə anadan olmuş, bu yaxın keçmişdə mən düşünürəm ki 1994-cü ildə dünyasını dəyişmişdi və uzun illər boyu neftçilərin həyatında bir məktəb kimi özünə yer almışdı. Yəni ondan neft aləmində çox istifadə olunmuşdu, ondan çox şeylər öyrənilirdi. Neftçi Qurban çünki elə o neft quruqlarının arasında puxtələşmişdi. Həyat yolunu fəhləçilikdən başlamış, sonralar oxumuş, sonralar o mükafatları almış. Qurban Abbasov Neft-Qaz Çıxarması İdarəsinə rəhbərlik elədiyi müddət ərzində müsbət dəyişikliklər əldə edildi. Belə ki, idarənin əsas göstəricisi olan neft hasilatı planı hər il yerinə yetirildi. 2 il yarımda plandan əlavə 200 min tondan artıq neft hasil edildi. Bu göstəricilərin əldə olunması üçün bilavasitə onun rəhbərliyi ilə idarədə bir sıra mürəkkəb texniki texnoloji tədbirlər həyata keçirildi. Əvvəlcə qazlift sistemində əsaslı dəyişikliklər və təmir işləri aparıldı. Qaz kompresor stansiyalarında testdə yenidə qurma işləri aparıldı. Həm təhlükənləri parkında, istehsalat üçün vacib olan bir çox obyektlərdə İstəkada və meydançalarda böyük həcmdə təmir bərpa işləri görüldü. Qaz itkilərinin qarşısı alınaraq yığılan qazın miqdarı demək olar ki, 2 dəfə artırıldı. Qazma və tikinti idarələrinin işinin sürəti və səmərəliliyi artırıldı. Sabiq prezident Heydər Əliyevin 1969-cu ildə Azərbaycana rəhbər seçildikdən sonra sosial-iqtisadi həyatın bütün sahələrində olduğu kimi neft emalı sənayesində də dərin keyfiyyət dəyişiklikləri baş vermişdir. 1969-cu ildən başlayaraq Azərbaycanın xalq təsərrüfatının bütün sahələri kimi neft və qaz sənayesinin də yüksək dinamik inkişaf mərhələsinə qədəm qoyması ilə səciyyələnir. Bu dövrdə Azərbaycanın neft və qaz sənayesinin inkişaf tarixində yeni mərhələ başlayır. Ötən əsrin 70-80-ci illərində Azərbaycanda neft sənayesinin inkişafına təkan verən 75 növdə 400-dən çox ağır yük qaldıran kran gəmisi, boru çəkən gəmilər, seismik, sərnişin və s. gəmi növləri gətirildi. Xəzərdə 2500 at gücündə Azərbaycan kranı, Xəzər tipli özü qalxan, sonralar isə dənizin 200 metr dərinliyindəki sahələrdə işləməyə imkan verən şerif tipli yarımdalma üzən qazma qurğularının alınması nəticəsində dənizin daha dərin sahələrində zəngin neft və qaz yataqlarının kəşf olunmasına imkan yarandı. Qurban Abbasov Azərbaycan neft tarixinə yarım əsrdən çox xidmət etmişdi və xidmət etdiyi illər ərzində nəinki xidmət etmiş, hətta biliklərini artıraraq zəngin təcrübələr də əldə etmişdi və bu təcrübələri əldə etdikdən sonra da Azərbaycan neft və sənaye müəssisələrini və kollektivləri artıq rəhbər kimi vəzifələrdə çalışmağa başlamışdı. 1967-ci ildən başlayaraq Qurban Abbasov Xəzər dənizi kəşfiyyat idarə heyətinin rəisi, daha sonra Xəzər Neft İstehsalat Birliyinin baş direktorunun müavini, daha sonra Xəzər Neft İstehsalat Birliyinin baş direktoru və nəticədə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse-prezidentinin müşaviri kimi vəzifələrdə çalışmışdır. Neftçi Qurban ümumiyyətlə dəniz nefti tarifində ilk dəfə olaraq açıq neft və qaz yataqlarının aşkar edilməsində ilk dəfə rol oynamış şəxsiyyətlərdən biri olmuşdur və şərt bir qazma qurulsun ki, müəyyənlə Xəzər dənizində Xəzər dənizinin mənimsənilməsi və biz indi çıraq yatağı deyirik. O vaxt Karyomkin yatağının kəşfiyyat işlərinin aparılmasını və abadlaşdırılmasında bu şərt bir yarım üzən dalma qazma qurğusunun mühüm əhəmiyyəti olmuşdur.
Və 1977-ci ildə artıq Qurban Abbasov Azərbaycan Neft-Qaz Çıxarma İdarəsinin sədri vəzifəsini təyin ediləndən sonra artıq öz ideyalarını həyata keçirməyə başlamışdı və 1980-ci ildə isə Neft-Qaz Sənayesinin rəisi vəzifəsində çalışmağa başlamışdı və artıq 1980-ci ildə onun Azərbaycan nefti üçün gördüyü ən mühüm işlərindən biri də günəşli yatağında kəşfiyyatın aparılması və bu yatağın mənimsənilməsi, abadlaşdırılması işinin həyata keçirilməsidir. Nazirlər Sovetinin qərarı ilə neft daşlarının əməkçilərinin Xəzərdə gördükləri qəhrəmanlıq xariqələrini əbədiləşdirmək üçün 1980-ci ildə Çivanov qəsəbəsində park salındı. Parkda hündürlüyü 4 metr olan 5 nəhəng heykəl ansamblı yaradıldı. Onlardan biri də neftçi qurbanın portreti idi. 2004-cü ildə neft daşlarının 55-ci il dönümü ərəfəsində parkın sahəsi genişləndirilərək təzə dekorativ ağaclar əkildi. Böyük memarlıq işləri görüldü. Heydər Əliyevin mərmər daşdan yonulmuş büstü qoyuldu və neft daşları əməkçilərinin müraciəti əsasında parka Heydər Əliyevin adı verildi. 1970-ci ildə rejissor Mirzə Mustafayev Neftçi Qurbanın həyat və fəaliyyətindən bəhs edən Neftçi Qurban sənədli filmini çəkir. Filmin ilk kadrlarında gənc qurban görünür. O, Xəzər neft mədənlərinə Naxçıvandan gəlib. Hətta ən təhlükəli anlarda belə biz onu gah katerdə qazma sahələrini gəzən, gah da orada işləyən adamların arasında görürük. Bir sözlə, gözümüzün qarşısında qəhrəmanın, igid, cəsur, qəhrəman insanın şəxsiyyəti dayanır. Neftçi Qurban filmi SSRİ Nazirlər Soveti yanında kinematografiya və SSRİ Kinematografçılar İttifaqının diplomuna layiq görülüb. Neftçi Qurban obrazı hər halda geniş bir əhatəli şəkildə işlənməsə də mən bir çox əsərlərin nümayəsində onun adını eşitmişəm. Yəni bir misal yeri, bir məsəl yeri olaraq xalq arasında da həmişə səslənibdir. Neftçi Qurban həm də xalqını sevən, vətəninə bağlı olan bir insan olub. Çünki bildiyim qədər Neftçi Qurbanın əmək fəaliyyətindən istifadə etmək üçün onu dəfələrlə müxtəlif yerlərə dəvət ediblər, müxtəlif ölkələrə dəvət ediblər, amma Neftçi Qurban öz vətəninə bağlı olduğundan, sənətini Azərbaycanda inkişaf etdirmək məqsədini güldüyündən heç bir yerə getməmişdi. Yəni, təbii ki, Sovet məkanında bir çox Sovet Respublikalarından onu dəvət edənlər olub. Neftçi Qurbanın başqa ölkələrdə çoxlu neftçi dostları da olubdur. Neftçi Qurban haqqında ancaq onu deyə bilərəm ki, o bir neft aləmində özünə elə bir mövqe tutmuşdur. Şansı elə gətirmişdi ki, ən hörmətli bir əməkçi obrazıydı. Və bu obraza da hər kəsin hörməti var idi. Dövlət səviyyəsində onu çox yüksək qiymətləndirirdilər. Çünki onun hər addımı sanki bir dərs idi, bir məktəb idi neftçilər üçün. Qurban Abbasov 1958-ci ildə Sosialist Əməyi Qəhrəmanı Qızıl Ulduzu ilə təltif edilir. 1967-1980-ci illərdə Xəzər Dəniz Neft İstehsalat Birliyinin baş direktor müavini Neft Daşları Neft Qaz Çıxarma İdarəsinin rəisi vəzifəsində çalışır. Qurban Abbasovun böyük səyi nəticəsində Bakı şəhərində 3 ədəd 9 mərtəbəli kooperativ bina alınaraq Neft Daşları əməkçilərinə paylandı. 1980-ci ildə Qurban Abbasov Neft Qaz Sənaye Birliyinin rəisi təyin edildi. Qurban Abbasovun neft sənayesindəki ən böyük, şərəfli, tarixi xidmətlərindən biri də məşhur günəşli yatağının kəşfiyyatının, abadlaşmasının, işlənməsinin təşkilidir. O, bu yatağın mənimsənilməsinin bütün mərhələlərində işlərə bilavasitə rəhbərlik etmişdir. Neftçi Qurban yatağın abadlaşdırılması zamanı Xəzərdə ilk dəfə istifadə olunmuş bütün elmi-texniki təkliflərin tətbiqi üçün məsuliyyəti öz üzərinə götürür. Monoblok tipli dayaq bloklarının inşası, onların üzmə üsulu ilə böyük su tutumlu barjda nəqli, üst tikililərin sənaye üsulu ilə sahildə hazırlanması, günəşli yatağında inşa olunmuş 14 dəniz stasionar platformasından 11-i
Neftçi Qurbanın bilavasitə rəhbərliyi ilə inşa olunub. ...1982-ci ildə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi Leonid İliç Brejnev Azərbaycana gəldi. O vaxt neft sənayesinə Shelf 2 üzən yarımdalma qurğu salınmışdı. Qurğu Bakı limanında dayanmışdı. Brejnev Bakı limanına həmin qurğunun yanına gəldi. Qurğu barədə Brejnevə Qurban Abbasov məlumat verdi. Azərbaycan neftçilərinin Xəzər dənizində gördükləri işlərdən danışdı. Azəri, Çıraq, Kəfəs kimi yataqların kəşfi, neftdaşları ilə Dübəndə arasında diametri 377 mm olan 64 kilometrlik və diametri 500 mm olan 64 kilometrlik iki sualtı neft xəttinin çəkilişi, neftdaşlarında analoğu olmayan 48 min kilovat gücündə qaz turbinli istilik elektrostansiyasının tikilməsi, bahar yatağında neft və qazın yığılmasında optimal sxemin yaradılması məhz neftçi Qurbanın əməyi sayəsində mümkün olmuşdur. Bütün bu göstəriciləri həyata keçirmək üçün Qurban Abbasov müşavirələr keçirmişdir. Qurban Abbasovun adı Açıq Dənizdə neft və qaz çıxarılmasının ilk təşkilatçılarından biri kimi tarixə yazıldı. Shelf 1 tipli yarımdalma üzən qazıma qurğularının Xəzər dənizi şəraitində mənimsənilməsində onun xüsusi xidmətləri olub. Bu qurğular 200 metrlik dəniz dərinliyində işləyə bilmiş, bir zamanlar Kavirochkinin adını daşıyan, indi isə Çıraq adlandırılan yatağı kəşf etməyə və yeni dərin perspektivli strukturlarda kəşfiyyat işləri aparmağa imkan yaratmışdı. Qurban, siz artıq bilirsiniz ki, biz bahar sahəsində məhsullar qatın Balaxanın lay dəstəsinin bir çox qarzıqlarının neftliyini və qazını öyrənmişik. Ona görə bu il biz artıq bu sahədə qazılan qullardan əlavə aşağıda horizontların neftliyi və qazını öyrənməliyik. Bu da Kirmaçaltı lay dəstəsi və Qala lay dəstəsindən ibarətdir. Qurban Abbasov 1972-ci ildə maili quyuların qazılmasına görə Azərbaycan dövlət mükafatına layiq görülür. Neft və qaz sənayesində əldə etdiyi böyük nailiyyətlərə görə o, sosialist əməyi qəhrəmanı, həmçinin Azərbaycanın neft ustası, SSRİ əməkdar neftçisi, Azərbaycanın əməkdar mühəndisi adlarına layiq görülmüşdür. Ölkə qarşısında böyük xidmətlərinə görə SSRİ-nin fəxri neftçisi, iki dəfə Lenin, Qırmızı Əmək Bayrağı, Şərəf Nişanı, Oktyabr İnqilabı ordenləri və medalları ilə təltif edilib. Neftçi Qurban dənizdəki iş fəaliyyətinin 50 illik yubileyi ərəfəsində Azərbaycanın ən yüksək mükafatını, Şöhrət Ordenini alan ilk neftçi olur. Neftçi Qurbanın yeganə oğlu Oktay Azərbaycan Dövlət Neft Akademiyasını bitirmişdir. Neftdaşları Qazma İdarəsinin rəisi vəzifəsində çalışıb, dəniz neftçiləri arasında böyük nüfuz qazanmışdır. Azərbaycan Dövlət Neft Akademiyasının aspiranturasını bitirmişdi. Dissertasiya müdafiə edərək, texniki elmləri namizədi alimlik dərəcəsi adını almışdı. Neftçi Qurbanın hərdən keyfi yaxşı olanda dostlarından texnikumda necə oxuduğunu soruşarmış. Dostlarının da cavabı, yaxşı oxumusan, olarmış.
1949-cu ildə ilk dəfə olaraq 7 noyabr tarixində dənizdə fontanın vurulması nəinki Qurban Abbasovun əməyi sayəsində, həm də ki o dövrdə Xəzər dənizində çalışan neftçilərin həm zəhməti, həm fədakarlığı, həm də mərliyi hesabına artıq Xəzər dənizinin fəthini həyata keçirmək mümkün olmuşdur. Həm dövrün şahidləri, həm də ki Qurban Abbasovla bir dövrdə yaşamış şahidlərin verdiyi məlumata görə, onların yəni gördüyü hadisələrə görə Qurban Abbasov həm bacarılı rəhbər, həm məsuliyyətli işçi, həm də ki təmkinli pozmadan çox çətin bir vəziyyətdə kollektivə arxalanaraq öz işini məsuliyyətlə yerinə yetirən şəxsiyyətlərindən biri olmuşdur. Qurban Abbasov həm Azərbaycanda xalqlar arasında qardaşlığın təşkil edilməsində mühüm əhəmiyyətə malik bir şəxsiyyət olmuşdur. Eyni zamanda 80-ci illərdən başlayaraq artıq o Azərbaycan neftçilərinin korporativ binanın bağışlanmasına həyata keçirilmişdir. Buna əlavə qeyd etmək lazımdır ki, Qurban Abbasovun şahidlərinin hətta verdiyi bir ifadəyə görə Qurban Abbasov neft daşlarına böyük önəm vermiş və bildirmişdir ki, neft daşları həm bizim üçün iqtisadi əhəmiyyətə malikdir, həm siyasi əhəmiyyətə malikdir, həm də ki xalqımızın əsas milli mənəvi dəyəridir. Hətta neftçi Qurban haqqında gəlmiş rəvayətlərdən biri də odur ki, soyuq payız günlərin birində onun qazma baltası dənizə düşür və o heç kimə imkan verməyərək özü dənizə dalaraq həmin o qazma baltasını özü götürmüş və işinə davam etmişdir. Sokarın birinci vitse prezidenti, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, qocaman neftçi, xoşbəxt Yusufzadə, Nefsi Qurban məqaləsində yazır. Vətən əsrin 90-cı illərində biz artıq tamamilə yeni bir şəraitdə, keçmiş Sovet Respublikaları ilə əlaqələrin qırıldığı, maliyyə və təchizat məsələlərinin heç cür həll edilmədiyi bir dövrdə işləyirik. Amma buna baxmayaraq Qurban Abbasov çətinliklə də olsa öz müdrikliyi və böyük nüfuzu sayəsində neft sənayesi üçün müəyyən işlər görməyə çalışır. Azərbaycanın digər mütəxəssisləri kimi böhrandan çıxış yolunu o da xarici neft şirkətləri ilə iş birliyində görür. Qurban Abbasov 1992-ci ildən ömrünün sonuna dək Azərbaycan Dövlət Neft Şirkətinin baş müşaviri vəzifəsində çalışır. Qurban Abbasov bu müddətdə qərb ölkələrinin iri neft şirkətləri ilə Azəri Çıraq günəşli yataqları üzrə danışıqların uğurla başa çatdırılması və əsrin müqaviləsi kimi mühüm sazişin imzalanması üçün böyük əmək sərf etmişdi. Ömür cəmi 6 gün vəfa etsəydi, Qurban Abbasov uğrunda canını qoyduğu Azərbaycan neftinin dünya miqyasında təntənəsinin şahidi olacaqdı. Böyük neftçi sentyabrın 14-də gözlərini əbədi yumur. Onun dəfn mərasimində ümummilli lider Heydər Əliyev nitq söylədi. O dedi ki, Qurban Abbasovun həyatı parlaqdır, nümunəvidir və Azərbaycan xalqının nəyə qadir olduğunu əyani surətdə nümayiş edir. Qurban Abbasovun vəfatından 6 gün sonra Azərbaycan xalqının taleyini həll edən əsrin müqaviləsi imzalandı. 1994-cü il sentyabrın 20-sində Bakıda Gülüstan Sarayında Xəzərin Azərbaycan sektorundakı Azəri, Çıraq, Günəşli yataqlarının dərin su qatlarındakı neftin birgə işlənməsi haqqında dəyəri 7,4 milyard dollar olan məhsulun pay bölgüsü tipli müqavilə imzalandı. Müqavilə öz tarixi, siyasi və beynəlxalq əhəmiyyətinə görə əsrin müqaviləsi adlanmış. Təxminən 400 səhifə həcmində və 4 cilddə öz əksini tapdı. Bu, Azəri Çıraq Günəşli dərin sulu hissəsi yataqlarının işlənməsi üzrə dünyanın 7 ölkəsinin 11 məşhur neft şirkəti ilə məhsulun pay bölgüsü sazişi idi. Əsrin müqaviləsinin imzalandığı gün, yəni 20 sentyabr, Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin 16 avqust 2001-ci il tarixli fərmanı ilə hər il Azərbaycanda Neftçilər Günü peşə bayramı kimi qeyd edilməyə başladı.
Heydər Əliyevin müəllifi olduğu neft strategiyası bugün müstəqil dövlət kimi Azərbaycanın öz milli sərvətinin sahibi olmasının, iqtisadiyyatımızın dünya iqtisadiyyatına qovuşmasının, ölkəmizin 90-cı illərin əvvəlində başlanmış siyasi, iqtisadi və sosial böhranlardan çıxaraq dirçəlməsinin və ən əsası 21-ci əsrin astanasında yüksək inkişaf etmiş möhkəm, demokratik Azərbaycan dövlətinin yaranmasının rəmzidir. Müstəqil Azərbaycanın neft strategiyasının təməlində həm də Qurban Abbasov kimi cəsur neftçilərimizin zəhməti dayanır. Qurban Abbasov dövrün ictimai, elmi və siyasi xadimlərində də mühüm əməkdaşlığı və tanışlığa malik olmuşdur. Həmin dövrdə deməli Əmir Əliyev, həmin dövrdə Azərbaycan Kommunist Partiyasının rəhbəri olmuşdur. Sonra Sabit Orucov, SSRİ qaz və neft sənayesinin naziri olmuşdur. Nikolay Baybakov, 2-ci Dünya Müharibəsi zamanında hətta Ümumi Sovet miqyasını tanınmış görkəmli elm xadimlərindən biri olmuşdur və hətta Azərbaycan neftinin 2-ci Dünya Müharibəsi zamanı Azərbaycan neftinin SSRİ-nin müharibədə qalib gəlməsində həmin bu neftin idarə edilməsində Nikolay Baybakovun mühüm əhəmiyyəti olmuşdur, mühüm rolu olmuşdur. Kazandırdı her sefer halkımızın sülh işine kömektir.